Respublika üzrə səslənmiş vətən müharibəsi qəhrəmanı var. Onlarda 64 şəhid olan vardı, 300 aktiv alalım. Müzeyimiz yoxsa 3 dənə eksponat dolu otaqlarımız var, fond otaqlarımız. Siz hansı tərbiyyə? Orada 40 otağımız var. Hamısını sıxlaşdırdılar, 5 otağı. Respublika üzrə ən zəngin, qiymətli eksponatlar olan müzeyim. Kitablarımız da qiymətlidir, qədim kitablarımız. Yerimiz yoxdur da, yəni onları nümayiş edəmək. Müzey kimi fəaliyyət göstərib, ondan sonra dövlət rəsmi muzey statusu verib. Dövlət rəsmi idi, beləsi idilər, birinci elə dedilər. Bunlar rayona gələn səfirlərin müzeyi bağışladı. Onlar cümhuriyyət pulları. Bunlar. O da o səndirqənin içində də var, yaxınlaşsınız, görəsiniz. Qüvvəldi, buna bayaq baxmadı, taxılı samandan ayırmaq üçün. Bunlar nədir? Xalçalar. Müzeyimizin tərmozeyimizdən təəssürat deyə bilmərəm necə olacaq. Amma bir onu bilirəm ki, 42 otaqdan bizi gətir, burada saldırlar. Tamam, işte, tədbir görürüm. Sıra oturup söhbət edəyək, siz çəkin. Şanda söhbət edəyək siz. Xışdı, torpaq şunlamaq üçün. Sonra da kötan olub, kötan olsun. Bax, bu taxta nədir, deyək? O, xəmir, həm xəmir yoğurmaq üçündür. O, sonra da bişən çörək onun içində yığırdılar. Neçənci əsrdir? Bu, laf qədim deyil. Məsələn, mənim nənəm gülün var idi o, məsələn, mən o yadımdadır. Çox da sizə qədimdir. Onu olarsa, siz bayaq nəhlə dediniz, biri avaz nəhlə, biri saxsı nəhlədir. İmamın adıdır. Nasıl? Üzərində Şahabasın şəkli var. Fahir Həsin evində olan sular Macaristan istehsalı 19-cu əsrdə.